İspaniya Hərbi Hava Akademiyasına məxsus Casa S-101 təlim məşq təyyarəsi Aralıq dənizində qəzaya uğrayıb. Qalanyus xəbər verir ki, hadisə turistlərin sevimli yerlərindən olan Mursiya sahilləri yaxınlığında baş verib. Şahidlər hadisəni lentə ala biliblər. Onlar dərhal La Manga xilas etmə xidmətinə bu haqda məlumat veriblər. Bildirilir ki, pilot katapultdan istifadə edib, onun axtarışlarına dəniz xilas ediciləri, qırmızı xaç və qvardiya cəlb olunub.